Azərbaycan və Ermənistan arasında dövlət sərhəddinin uzunluğu 1007 kilometrdir. Müəyyənləşdirilən bu zona Sovet dövrünə aiddir. Uzun illik işğal faktından sonra öz ərazi bütövlüyünü təmin edən Azərbaycan, post-müharibə dövründə Ermənistanla sərhədləri yenidən müəyyənləşdirir. Lakin təəssüf ki, sərhədlərin delimitasiya və demarkasiyasına Ermənistan tərəfi qeyri-konstruktiv yanaşır. Nəticədə ləngimələr yaranır. İşğal dövründə Ermənistan sərhəddə yaşayan ermənilər vərdiş eləmişdi ki, Azərbaycanın işğal edilmiş torpaqlarını öz malları kimi istifadə eləsinlər. Heyvanlarını otladırdılar, kənd təsərrüfatı məqsədindən istifadə edirdilər, Azərbaycanın su resurslarından istifadə edirdilər. İndi bu imkanlardan məhrum qalıblar. Torpaqlar, Azərbaycan ordusu torpaqlarını işğaldan azad elədiyi dövrdən sonra bu imkanlardan məhrum qalıblar. Hətta Ermənistan daxilində bir yerdən başqa yerə gedən stratejik yollar, hətta İranla Ermənistan arasındakı yollar Azərbaycan ordusunun qanunu nəzarəti altındadır. Bütün bu imkanlardan Ermənistan məhrum qalıbdır. Azərbaycan tərəfi sərhədlərin delimitasiya və demarkasiyasında qərarlı olduğu üçün Ermənistana bunun iki tərəfli razılaşmalar əsasında həyata keçirilməsini təklif edir. Rəsmi İrəvan isə ipə sapa yatmır, təkliflə heç cür razılaşmır. Azərbaycan və Ermənistan arasında vasitəçi rolunu oynayan Rusiya isə sərhədlərin 1920-ci il xəritəsinə əsasən müəyyənləşdirilməsini təklif edir. Bilirsiniz ki, Vladimir Putinin belə bir açıqlaması oldu ki, Rusiyasız bu sərhədlər müəyyənləşə bilməz. Niyə bu açıqlama oldu? Çünki Ermənistan buna başqa tərəfləri, qərb dövlətlərini bu prosesə cəlb eləməyə çalışır. Çünki o xəritələr, Sovet dövrünün xəritələri Rusiya baş qərargahı istəyirləri. Bu müəyyən keçmiş üzv dövlətlərin bəzilərinin maraqlarına uyğun deyil, amma Azərbaycanın maraqlarına uyğundur. Çünki Ermənistan bunda çox ərazini itirmiş olacaqdır. Bu mənadakı o torpaqlar 1920-ci ildə Azərbaycan ərazisidir. Hətta Sovet dövründə də Azərbaycan əhalisi yaşayırdı. Sonradan 88-ci ildən etibarən oradakı Azərbaycanlılar etnik təmizləməyə məruz qaldı, qovuldu. Görünən odur ki, post-müharibə dövründə Ermənistanın təxribatlarının da səbəbi məhz bununla bağlıdır. Yenidən torpaq itirmək qorxusu ilə yaşayan rəsmi İrəvanın əslində reallıqla barışmaqdan başqa çarəsi yoxdur. Çünki Azərbaycan suveren hüququ olan delimitasiya və demarkasiya işlərini həyata keçirməlidir.